turistler ve küçə itlerinin sığınacağıdır. Zibilxana da belə ki, bu çub tökülür, bu gönüçəldi 25 ildir, 24 ildir. Keçəniz 23 ildir, doğuşlu tökülür, baxın, tökülür bu vaxtında. Söhbət Muxtar Hacıyev küçəsində yerləşən 9 mərtəbəyə hesablanmış natamam tikilidən gedir. 1992-ci ildə cəmi 3-cü mərtəbəyə qədər ucaldılan binanın sütunları artıq diqqətsizliyə dözə bilmir. Ora kəmənə qədər adam qorxdu. Maşın var idi orada, maşına deyəndəydi. Uşaqlar oynayır, narahat edir, çox. Yekələr yaşayır orada. Yenə vuranlar. Ağıllı insan ora gəlməz. Yəqin ki, ağıllı biraz özünü yaxşı idarə edə bilənlər gəlir ora. Ayaqdan baxırıq, müşahidə edirik, hər yerdə spirtli içki şüşələrinin qırıqları və şprislər var. Bunlar da, hətta xeyli şpris toplamışıq, bunlar da sakinlərin öz iddialarında haqlı olduqlarını düşünməyə əsas verir. Həmişə gəlsiniz bura. Burada nə baş ki? Qəzalı da demirsiniz, uçar. Yox. Gəl, burada neymişsiniz? Heç nəyə, bəli yuxarı çıxırıq, oturur orada. Otursun orada? Hə, gəzir yerim. Yoldan keçən o bəzi avaralar girirlər burada içəridə nə lazımdır? Çillər çəkirlər, gedirlər, gəzirlər. Araq içirlər, arkadaşlar. Arkadaşlar içinə girir. Zibillik arada itlər bunun içində çox yaşayır. Təsadüfi deyil ki, ərazi şəhərdə küçə itlərinin daha çox göründüyü yerlərdəndir. Gəncənin Gülüstan qəsəbə sakinləri də bənzər problemdən şikayətlənirlər. Görün nə gündə, orada it ölüsü, at ölüsü, nə ölü, bütün hamısını doğdu, içəri girin, girləsidir. Bura baxın, bura uzundan gör nə cəldir. İyinin, qoxunun içindən oralara girmək olur. Əncam eləmək lazımdır. O blokların heç hansı bərkimiyik. O blokun biri bir şuanın üzərində işte kim cavabdəlik taşıyacaq? O heç kimdə baxmır, orada nədir, bax bu, uçub dağılmaq ərəfəsindədir. Bunun iki yolu var. Ya bu sahibkarlarla görüşülməli, onlara müasir, bugünkü vəziyyət, obyektiv vəziyyət real olaraq başa salınmalı və əgər onlar dövlətin onlardan gözlədiyi addımları könüllü olaraq atmırlarsa, şübhəsiz ki, dövlət hər şeyin üzərindədir. Dövlətin gücü çatır ki, burada xalqın, cəmiyyətin, gənclərimizin, o zonada yaşayan, o bölgədə yaşayan əhalinin maraqlarını nəzərə alsın və lazım olan addım atsın, o tikillər bir dəfəli oradan götürülsün. Belə tikillərdən xüsusilə küçə həyatı yaşamağa başlayan, küçə həyatı yaşayan şəxslər və gənclər, uşaqlar istifadə eləməyə başlayıb. Küçə həyatı, antisanitariya şəraitinə səbəb binalar naməlum özəl cəmiyyətlərə məxsus olduğundan onlarla əlaqə yaratmaq istəyimiz nəticəsiz qaldı. Xəyalə Mürsəl, Pərvin Xudatoğlu, Kamran Layıcov, Gəncə. Bir neçə gündən sonra statistika dairəsi ləğv olunacaq. Paytaxtın Savetski deyilən ərazisində yol infrastrukturunun yenidən qurulması istiqamətində aparılan